Hörmətli mərasim iştirakçıları, ilk növbədə xahiş edirəm ki, vətən uğrunda qəhrəmancasına həlak olmuş şəhidlərimizin əziz xatirəsini 1 dəqiqəlik sükutla yad edək. Allah bütün şəhidlərimizə rəhmətlərsin. Əziz dostlar, bu gün ölkəmizin həyatında çox əlamətdar bir gündür. Biz böyük Azərbaycan şairi, dövlət xadimi, Qarabağ xanının vəziri Molla Pənah Vaqifin mərbərasının önündə Vaqif poeziya günlərinin açılışını qeyd edirik. Bu münasibətlə sizi və bütün Azərbaycan xalqını ürəkdən təbrik edirəm. Vəli fil məqbarəsi bütün digər tarixi abidələrimiz kimi işğal edilmiş torpaqlarda erməni vandalizminə məruz qalmışdır. Bu gün isə məqbərə tam bərpa edilib və dünən Marbarənin ikinci açılışı olmuşdur. Bildiyiniz kimi Molla Panah valifin məqbarəsinin Şuşada ucaldılması qərarını Ulu öndər Heydər Əliyev vermişdir. Onun təşəbbüsü ilə 1982-ci ilin yanvarın 14-də bax burada qarlı, şaxtalı havada bu məqbaranın açılışı olmuşdur. Bu sıradan olan hadisə değildi. Çünki o vaxt Şuşa Dağlı Qaraqabax muxtar vilayətinin bir hissəsi idi və bildiyiniz kimi ə, uzun illər ermənlər Şuşa-ya iddia edirdilər. Şuşa-nı ə, erməni şəhəri kimi qələmə vermə çalışırdılar halbuki bunun üçün heç bir tarixi, mədəni əsas yox idi. Və ə, onu da nəzərə almalıyıq ki, Molla Pənah vaqif təkçi şair yox, eyni zamanda Qarabağ xanının vəziri idi və Sovet dövründə Sovet ideologiyası, Sovet ə, hökumətinin tarixə bağlı yanaşması belə idi ki, xanlıqlar bir tarixin qara ləkəsi kimi gəlmə verilirdi. Bütün bunlara baxmayaraq, ulu öndərin ə, iradəsi və qətiyyəti nəticəsində bu məğribə ucaldılmışdır və bir də Şuşanın Azərbaycan şəhəri kimi təştigi öz yerini tapmışdır. Əfsuslar olsun ki, Şuşa işğalə məruz qalandan sonra bütün tarixi abidələr, mədəni abidələr, o cümlədən Vaqifin məqbärəsi vandallar tərəfindən dağıdılmışdır. Şuşanın işğalı xalqımızın böyük fəciası idi. Çünki Şuşa Azərbaycan mədəniyyətinin ocağıdır. Şuşa'nın Azərbaycan tarixində çox böyük rəmzi mənası var. Şuşa Qarabağ'ın tacıdır və Şuşa'nın işğalından sonra digər rayonlar, digər şəhərlər işgala məruz qaldı. Çünki Şuşa'nın strategiy əhmiyəti əlbəttə ki, bizim üçün itirilmiş oldu və düşmən bundan istifadə edərək ondan bir neçə gün sonra 92-ci ilin mayında Laçını da işğal etdik. Ondan 1 il sonra 93-cü ilin aprelində Kəlbəcəri işğal etdik və beləliklə Dağlı Qarabağ Muxtar Vilayəti ilə Ermənistan arasında coğrafi bağlantı yaradıldı və bizim məğlubiyyətimizin ə qaçılmaz olması göz qabağındadır. Nəzərə alsaq ki, o vaxt Azərbaycan da hərbi-siyasi dövrü idi. Nizami ordu yox idi. Eee, vətəndaş qarşıdurması baş vermişdi. Şuşanın itirilməsi digər rayonların itirilməsinə təkan vermişdi. Ancaq biz Azərbaycan xalqı olaraq heç vaxt bu işgalla barışmaq fikrində deyildik dəfələrlə işğal dövründə mən deyirdim ki, biz heç vaxt bu vəziyyətlə barışmayacağıq. Nəyin bahasına olursa olsun, bütün işğal edilmiş torpaqları, o cümlədən Şuşanı işğalçılardan azad edəcəyik. Bildiyiniz kimi danışıqlar prosesi 30 ilə yaxın davam etdi. Bunun heç bir nəticəsi olmadı və indiki hadisələrin gedişatı və İkinci Qarabağ müharibəsindəki dövr və beynalxalq güclərin hərəkətləri onu göstərir ki, heç vaxt danışıqlar yolu ilə bu məsələ öz həllini tapa bilməzdi. Çünki bizi, Azərbaycanlıları bu vəziyyətlə barışdırmaq istəyirdilər. Bu vəziyyətin, yəni dondurulmuş münaqişənin alternativsiz bir variant kimi təqdim etməyə çalışırdılar. Bizim isə tam başqa fikrimiz var idi və mən bunu heç va gizlətmirdim və deyirdim ki, əgər sülh yolu ilə məsələ öz həllini tapmasa, müharibə yolu ilə biz öz ərazi bütövlüğümüzü bərpa edəcəyik. Bütün beynalaxaq hüquq normaları və prinsiplər bu haqqı bizə tanıyır. E BMT-nin nizamnaməsi, BMT Təhlükəsiz Şurasının qətnamələri tarihi adalet bu hakkı bize verir ve biz buna nail olduk. Şuşa Azərbaycan şəhəridir. Şuşa'nın təməlini hamımız yaxşı bilirik. 1752-ci ildə Pənahalı Xan qoymuşdur və gələnil bir Şuşa'nın 270-ci il dönümünü tentəneli şəkildə qeyd edəcək və ə, işxala baxmayaraq Şuşa Azərbaycan ruhunu saxlaya bildi. Şuşaya gələn hər bir insan bunu görür. Hətta dağılmış vəziyyətdə, hətta işğal dövründə vandalizmə məruz qalmış şəkildə Şuşa öz ruhunu, öz qamətini saxlaya bildi, əyilmədi, sımmadı vizə gözləyirdi. Biz gəlməli idik və biz gəldik. Müzaffər hal kimi gəldik. Danışıqlar yolu ilə yox. Ermənistan tərəfindən edilə biləcək hansısa gözəş nəticəsində yox. Döüş meydanında qan tökərək, şəhidlər verərək, fədakarlıq göstərərək gəldik və uş ərazi bütövlüğümüzü bərpa etdik və milli ləyaqətimizi bərpa etdik. 44 günlük vətən müharibəsi bizim şanlı tariximizdir. Bu tarix əbədi yaşayacaq. Çünki bu qələbə tarixdə bənzəri olmayan qələbədir. Azərbaycan xalqı buna layiq idi və biz qələbə əldə edərək düşməni biz doğma diyarımızdan qovduq, şəhərlərimizi azad etdik. Doğma şuşamızı azad etdik və bu gün Şuşa artıq dirçəlir. Və Şuşanın dirçəlməsi üçün əməli, praktiki addımlar atılır. Muharibədən sonra mən ilk dəfə Şuşa'ya bu ilin yanvarın 14-də gəlmişdim. Bu tarix də təsadüfən seçilmədi. Çünki ondan o tarixdən 39 il əvvəl bax burada Ulu Öndərin iştiraki ilə Vaqifin məqbärəsi açıldı. Və məhz 14 yanvarda mənim bura gəlməyimin çox böyük rəmzi mənası var idi. Və ilk səfərimdə buraya gəldim və ilk göstərişlərdən biri də o oldu ki, Vaqifin məqbärəsi bərpaya edilsin. Çünki vandallar bu məğrəbərəni dağıtmışdılar, sökmüşlər. İçərədəki vakifin bareliefini sökmüşlər, sinə daşını sökmüşlər. Yəni onlara xas olan vandalizm törətmişlər. Necə ki bütün başqa azad edilmiş torpaqlarda biz bunu şahidik. Və məğrəbərin bərpasını Heydər Əliyev fondu öz üzərinə götürdü və bu gün biz bu məğbərenin önündə Vaqif Paeza günlərinə start verəcəyik. Vaqif Paeza günləri də bərpa edildi, Xar bülbül festivalı da bərpa edildi. Bu ilin may ayında biz çox böyük coşqu ilə bu festivalı keçirdik və bu tarixi bərpa etdik. Şuşanın bərpasıyla bağlı ilk Səfərim çərçivəsində bütün lazımi göstərişlər verildi və yanvar ayından bu günə qədər, yəni 7 ay ərzində artıq çox böyüküşlər görüldü. Və Şuşaya 2-ci, 3-cü dəfə gələnlər bunu görür. Bəli, şəhər hələ ki dağılmış vəziyyətdədir. Çünki ermənlər nə qədər çalışsalar da yenə də Şuşanı erməni şəhəri kimi təqdim edə bilmədilər. Və əgər bu erməni şəhəri idisə, niyə belə vəziyyətdə? Niyə dağılmış vəziyyətdə idi? Niyə bir dənə də bina tikilməyib? 3-4 erməni məmuru villalarından başqa bir dənə də yeni bina tikilməyib. Köhnə binalar hamısı dağıdılıb, tarixi binalar dağıdılıb. Şuşanın bərpası 14 yanvardan başlamışdır və qısa müddət ərzində böyük işlər görüldü. Üç növbədə yol çəkildi. İndi gəldiyiniz Zəfər yolu nə vəziyyətdə idi? Biz onu 14 yanvarda gördük. Biz Füzuli'dən hardası 2 yarım 3 e, saata gəldik. Şaxtalı qarlı hava idi. Yol da yox idi, bir cığır idi. Üstü buz, palçıq. İndi isə artıq asfalt yolu tikilib və bu elə e, zəfər yoludur. Magistral yolda çəkilir. Füzuli şəhərindən tunellər daxil olmaqla magistral yolu tikilə də qısa yol olacaqdır. Şuşanın elektrik təsərrüfatı bərpa edildi. Yüksək gərginlik xətlər Füzulidən gətirildi bura. Yarım stansiya tikildi. Yəni Şuşanı elektriklə təmin etmək başaca vəzifələrdən bir idi. Düşmən Şuşanı tərk edərkən, eee, Şuşanın su xətlərini partlatmışdır. Şuşaya suyun verilməsini biz bərpa etdik indi. İki mənbədən Şuşaya su gəlir. Şahan tarixi abidələrinin bərpasına start verildi. Vaqifin mərbərası artıq bərpa edildi. Ermənlər tərəfindən dağıdılmış Vaqifin büstü bərpa edildi. Dünən onun ikinci açılışı olmuşdur. 3 məciddə təmir bərpa işləri gedir. Yuxarı Gövhərağa məcidinin təmirli demək olar ki bitmək üzrədir saatlı və aşağı göyharağa məscidlərinin təmirlə bağlı göstərişlər verildi. Bu məscidlərin təmirini ə, yenə də Heydər Əliyev fondu öz üzərinə götürmüşdür. Natavan bulağı ə, bərpa edildi. İndi su gəlir. Ermənlər 17 bulağın 17isini də qurudmuşlar. Əgər bu erməni şəhəri idisə, nə üçün siz bu bulaqları qurudursunuz? Ə ondan sonra Harb Bülbül oteli istifadəyə verildi. Və artıq may, iyun aylarında ilk qonaqlarını qəbul etdi. Və digər addımlar atıldı. Ermənlər tərəfindən gülləbaran edilmiş daxili şəxsiyyətlərimizin nətəvanın Uzeyr Hacibəlinin Bülbülün büsləri gətirildi və Mənim tərəfimdən mərkəzi meydanda qoyuldu. Və dünən Şuşanın dirçəlişinin növbəti mərhələsi idi. Qeyd etdiyim kimi Vaqifin məqbarəsi, Vaqifin büstü yenidən açıldı. Uzeyir Hacibəlinin abidəsi yenidən qoyuldu. Onu da mənfur düşmən dağıtmışdır. Uzeyir Hacibəlinin dağılmış evinin bərpasıyla bağlı göstəriş verildi. Dünən Polad Bülbüloğlu ilə və onun oğlu Bülbülün nəvəsi ilə birlikdə Bülbülün evinin açılışını biz qeyd etdik. Polad atasının evini bərpa etdiyi çox gözəl bir yer yaradılmışdır. Dünən Qaraqax oteli əsaslı təmirdən sonra yenidən qonaqların üzünə öz qapılarını açdı. İşğal dövründə Qaraqax oteli nə gündə idi onu bizis haldan sonra görmüşdük. Cəmi 2 mərtəbəsi işləyirdi. Nə su var idi, nə şiq var idi. Bərbad vəziyyətdə idi, dağılmış vəziyyətdə idi o kadrlar var. O da bərpa edildi. Və hesab edirəm ki, bu ə, tədbirlərin içində ən önəmlisi yeni yaşayış kompleksinin təməl daşının qoyulmasıdır. Yeni otel 5 ulduzlu otel olacaq. Orada 150 otaq olacaq. Hal-hazırda Şəhadə Qaraqabax və Xarə Bülbül otellərində 150 otaq mövcuddur. 300 otaq olacaqdır. Böyük konfrans zalı, tədbirlər üçün yerlər, 5 ulduzlu otel. Onun da yeri də seçildi mənim tərəfimdən. Həmin yerdə mənfur düşmən dırnaq arası dağlı Qaraqabax Respublikasının qondarma parlament üçün bina inşae edilir. Oda bizə sataşmaq idi. Dağlı Qarabağ Respublikası anlaşışı yoxdur. Artıq o binanın bünövrəsi qoyulmuşdu və daş işləri artıq tamamlanmışdır. Mənim göstərişimlə o şeytan yuvası darmadağın edildi. Və beş ulduzlu otel gözəl yerdə inşa ediləcək. Və ən önəmli tədbir dünən yeni yaşayış kompleksinin təməl daşının qoyulması idi. Bu yaşayış kompleksi Şuşanın baş planı əsasında inşa ediləcək. Şuşanın baş planı təsdiq edildi və çox mufəssəl və ə, gözəl işlənmiş plandır və birinci mərhələdə ə, orada 25 yaşayış binasının inşası ə, nəzərdə tutulur. 3, 4 və 5 mərtəbəli yaşayış binaları ki, vətəndaşlar artıq Şuşaya qayıtmağa başlasınlar. Və bu kompleks tədbirlər onu göstərir ki, Şuşanın dirçəlməsi sürətlə gedir. Və Şuşalılar Şuşaya qayıdırlar. Həm qrup-qrup gəlirlər, öz doğma şəhərini ziyarət edirlər. Eyni zamanda burada artıq açılmış obyektlərdə Şuşalılar işlə təmin edilir. Beləlilə və Şuşanı yenidən dirçəldəcəyik. Əziz dostlar, təxminən 40 il bundan əvvəl bax bu yerdə atam durmuşdu, mən isə bax o tərəfdə durmuşdum. Şahdalı, qarlı havada vaqifin məqbarəsinin açılışı idi. Ondan sonra ikinci defa 82. yılın yul ayında, yılın 29'unda atamla beraber ikinci defa Şuşa'ya gelmiştim. O vakit Vakif günleri geçirilirdi. Bugün ise ikinci defa Vakif'in mekberesinin açılışını biz geydiririz. Vakif Bayezid'e günleri geçirilirken Atamın 59 yaşı var idi. Bu gün mənim 59 yaşım var. Bəziləri hesab edə bilər ki, bu təsadüfdür. Ancaq mən hesab edirəm ki, burada böyük rəmzi məna var. Tarix təkrarlanır. Azərbaycan tarixinin qara səhifəsi artıq arxada qaldı və yenidən Biz nəfəs almağa başlamışıq. İşğal dövründə bir çoxlarımız həm keçmiş məcburi köçkünlər, həm bütün Azərbaycan xalqı, o cümlədən də mən dəfələrlə fikirləşirdik ki, dünyada ədalət yoxdur. Çünki ədalət olsaydı biz bu vəziyyətə düşməzdik. Mən də o cümlədən belə fikirdə idim. Ancaq həyat göstərdi ki, ədalət var. Sadəcə olaraq dözümlü olmaq lazımdır, səbirli olmaq lazımdır, ədalətə inanmaq lazımdır və ədalətə nail olmaq üçün çalışmaq lazımdır. Hədəfə doğru getmək lazımdır. Ədaləti bərpa etmək üçün fədakarlıq göstərmək lazımdır və bu gün biz hamımız Ürəyimizdə deyirik və açıq deyirik ki, bəli, ədalət var, ədalət bərpa edildi. Biz bu gün şadayıq və bundan sonra şuşada əbədi yaşayacağıq. Noyabrın <laughs> 8-də Azərbaycan xalqına Şuşa müjdəsini verərkən demişdin ki, Şuşa artıq azaddır. Bu həqiqətdir. Biz azad Şuşada yığışmışıq. Demişdim ki, biz Şuşa'ya qayıtmışıq. Bu da həqiqətdir. Festivallar, poeziya günləri, mədəni tədbirlər və bir çox başqa tədbirlər artıq keçirilir və keçiriləcəkdir. Demişdim ki, Şuşanı biz dirçəldəcəyik. Bu da baş verir. Biz Şuşanı dirçəldirik. Yaşasın Şuşa, yaşasın Qarabağ. Yaşasın Azerbaycan